Getmək istəyir, aparmırlar. Neçə dəfə ad yazdırırlar. Kağız verirlər, ad yazın. Yazırıq, bir şey çıxmır ortaya. Deyirlər ki, biz baxmırıq. Səfirlik kimdir? Türkiyənin, Azərbaycanın Türkiyədəki səfirliyin kimdir? Türkiyədəki Azərbaycan vətəndaşlarını qəbul eləsin, onların problemlərini həll etməyə çalışsın. Bizim problemimiz nədir indi? Azərbaycana getmək istəyirik. Niyə? Qalmışıq burada, tələbəyəm, gəlmişəm, gedə bilmirəm. Deyirik ki, heç olmazsa azal uçuşlar eləyir, həftədə 7 dəfə eləsin, hər gün eləsin, biz də gedək. Pulsuz gedək demirik ki, pulunu da verək gedək, amma gedə bilmirik. Türk Hava Yolları bilet satdı, onların hamısını ləğv elədi. Türk Hava Yollarına deyərdiniz ki, siz... Türk Hava Yollarına deyərdiniz ki, siz COVID testləri ilə uçuşları təşkil etsin, hamı da COVID testlərini eləsin, elə getsin. Onlar bilet satdı, uyğun qiymətə satdı, 1000 TL-yə satdı, indi azal 220 dollara satdı. Onu da verib almaq istəyirik, amma gedə bilmirik. Nədir ki, yəni, biz nəyə eləməliyik? 4 aydır burada boş qalmışam, boş, nəyiniyim, işləyə bilmirəm, iş icazəsi yoxdur. Nə qədər belə yaşım olar? Ya bugün qanımı açayım buranı, ya qanımı tökəcəm buranı, ya da ki, ya öldürərəm özümü, ya getməliyəm, həmən. Mən artıq gedib evimdə ölməliyəm, həmən burada... Xəstə adamı özünə nə tərqan qulaqlayırsan, həsən? At görüm qapını. At məni içəri bırax. Məni içəri bırax, həmən öldürəm, içəri bırax. Xəstə adamı özünə nə tərqan qulaqlayırsan, həsən? Heç kimin dərdinə çarab tapmırlar, xəstə adamın üzünə qapı bağlayırlar. Ay Allah, yaxındır, ay Allah, bizə çarab, yarab. Sən otursan saydın qabağında gecə gündüz. Əgər sənə bilet düşərsə, gedə bilərsən. Belə sən dedib, şükür gedə bilməyəsən. Sənin dedi, sonuncu yerin buradır. Yəni zətən bizə yola salmırlar ki, nə vətən qəbul elə, nə qurban olun, nə də buradan yola salmırlar. Hamının başını alladırlar, belə başımızın altına yastığı qoyurlar, bizi göndərirlər evə, qalmışıq yollarda. Gəlirik xəstə, kağızları göstərirəm, qəbul elənir. Deyir, sənin ciyərin çatışmamazlığı var ya yox, deyir, mənə nə? Ölsən burada mənə nə, qalsan mənə nə? Heç kimim, nə ana var burada, nə bacı var, nə heç kim, bir qohumum bax budur, onun yanında, bu da kişi xaylağı, baxa bilmir axı. Mən baxa bilmir. Gəlin bir içərdən soruşaq. Səfirin nümayəndəsi sizə bunu demək istəyir ki, mənim ailəmin getmək üçün təyyarə var, amma sizlərin getmək üçün yoxdur. Amma mənim üçün yoxdur. Deyib ki, siz ölsəz, sizin kargo ilə meydinizi göndəririk demiş. Yəni bu deyiləcək bir söz deyil axı. Thank you.